Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mərhum reper Hüseyin Dəryanın oğlu Cahangirin yeni fotosu yayılıb. Axşamaz xəbər verir ki, Cahangir illər sonra yeni şəkilini Instagramda paylaşıb. O hazırda Türkiyədə olduğunu vurğulayıb. Bodrumdan foto paylaşan Cahangir, Türk əsilli Hollandiyalı reper Murda ilə bir araya gəlib. Qeyd edək ki, Cahangir Hüseyin Dəryanın ikinci evliliyindən olan övladıdır. Mərhum reperin ilk nikahından Ayşə adlı bir qız övladı var.